Ölkədə icra başçıları və icra nümayəndələrinin saxlanması davam edir. Qeyd edək ki, Şirvan, Naftalan, şəhər İmişli, Bərdə rayon icra hakimiyyəti başçılarının inzibati ərazi nümayəndəliklərinin bəzi vəzifəli şəxsləri və eləcə də Biləsuvar rayon icra hakimiyyətinin başçısı barədə cinayət işi açılıb. Bu məmurlar vəzifədən sui-istifadə, rüşvətxorluq, korrupsiya, dövlət əmlakının mülksəmmə maddələri üzrə ittiham olunurlar. Qeyd edək ki, Bu günlərdə ölkə başçısı İlham Əliyev yeni baş prokuror Camran Əliyevlə video formatda görüşündə də həbs olunan məmurların özbaşınalığından da danışaraq qeyd edib ki, xoşa gəlməz hallar var. Heç kim məsuliyyətdən boyu qaça bilməyəcək. Heç kim qanunun üstündə deyil və qanun qarşısında hamı bərabərdir. Prezident onda bildirib ki, Azərbaycan cəmiyyətində korrupsiya və rüşvətxorluq olmamalıdır. Aparılan həbslər barədə kanalımıza açıqlama verən Axreçepə Sədər müavini Ehram Mehdiyev bildirib ki, davam edən silsilə həbslər onu göstərir ki, icra başçıları və icra nümayəndəlikləri bu həbslərdən yaxşı dərs çıxarmayıblar. Sədər müavini onunla əlavə edib ki, bu məmurlar qanunsuz əməllər törətməyə və rüşvət almağa meyllidirlər. Məlumdur ki, icra hakimiyyətləri cəmiyyətdə ən çox şikayət olunan qurumlar kimi tanınır illərdir. Mətbuata icra başçılarının rayonlarda qəddar padişah kimi fəaliyyət göstərdiklərini yazırıq, danışırıq. Lakin son zamanlar ölkə başçısı tərəfindən həyata keçirilən uğurlu islahatların, kadrlı və struktur dəyişikliklərinin, mühün tərkibisiz kimi rüşvətə bulaşmış bir sıra dövlət məmurlarının, icra başçılarının da təmizlənməsi prosesi uğurla həyata keçirilir. Prosesə Ağstafadan start verildi və Azərbaycanda ilk dəfə olaraq icra başçısı iş başında həbs olundu. Hətta əməliyyatın görüntüləri də ictimaiyyətə istehmailaşdırıldı. Amma təsirlər olsun ki, buna baxmayaraq rüşvətxor məmurların ifşa olunaraq həbs edilməsi digərlərinə dərs olacağını gözləsək də görünür icra başçıları silsilə həbslərdən İyi yaxşı dərs çıxartmadılar. Çünki icra başçıların böyük əksəriyyəti qanunsuz əməl törətməyə, rüşvətə meyllidirlər. Dəfələrlə şahid olmuşuq ki, rayonların ən gözəl kürşəsində icra başçılarının dəbdəbəli evi olub. Deməli onların bu qədər var-dövlətə, mal-mülkə sahib olmaları, xarizdə böyük bizneslər qurması bunun bariz sübutudur. Qanunsuz aməllər törədən məmurlara qarşı cəzalar hesab edirəm ki, sərtləşməlidir və rüşvət alan məmurlar aldıqları rüşvətin 100 misli qədər cərmələnməlidir. Və bunu bu məsələnin üzərinə belə qətiyyətlə gedilərsə, hesab edirəm ki, icra strukturlarında rüşvətə bulaşmış məmurlardan tezliklə təmizlənə bilər.